8 noyabr zəfər günü ilə əlaqədar ölkə ərazisində xüsusilə də işğaldan azad olunan ərazilərdə, o cümlədən digər şəhər və rayonlarda zəfər yürüşü keçirilib. Yürüşdə ictimaiyyət nümayəndələri, hüquq mühafizə orqanlarının əməkdaşları iştirak ediblər. Zəfər günü Xankəndi şəhərində insarlı hərbi hissənin şəxsi heyətinin iştirakı hərbi orkestrin sədaları ilə baş tutub. Bayram yürüşündə ictimaiyyət nümayəndələri, hüquq mühafizə orqanlarının əməkdaşları, o cümlədən gənclər və tələbələr də iştirak edir. Zəfər yürüşü Xankəndi şəhərinin Zəfər meydanında başa çatıb. Şuşa şəhərində də Zəfər günü münasibəti ilə hərbiçilərin yürüşü keçirilib. Şəxsi heyət hərbi orkestrin müşahidi ilə şəhərin mərkəzi küçələrində müəyyən edilən marşrutlar üzrə yürüş edib. Şəhər mərkəzindən başlayan bayram yürüşündə yerli ictimaiyyət nümayəndələri iştirak ediblər. Zəfər yürüşü qala divarlarının yanında başa çatıb. Laçında da hərbi orkestrin və şəxsi heyəti müşahidi ilə yürüş baş tutub. Biz noyabr zəfər günü ilə əlaqədar Gəncə şəhərində də hərbi orkestrin müşahidi ilə hərbi qulluqçuların yürüşü təşkil olunub. Hərbiçilər saat 10:00-dan başlayaraq Nizami Gəncəv prospekti ilə şəhərin baş meydanına yürüş ediblər. Paytaxtımızda 7-dən 77-yə hər kəs zəfər yürüşünə qatılmaq və o unudulmaz günün sevincini yaşamaq üçün bura toplaşıb. Bugün biz addımlarımızla qələbənin hara yayıldığını və həmin zəfərin ruhumuzda yaşadığını görürük. Sevinirəm, qürur duyuram. Rəhib ayağı xudafərində, çavaş gedirlərdə, dərində, o tutmuşuq düşməni öz yerində. Bugünkü günün hisslərini necə keçirdiyimizi bir sözlə ifadə eləmək çox çətindir. Müşahidə edirik. Qürur verici hisslər keçirdirəm. Həqiqətən hər şey çox möhtəşəmdir. İştirak edirik. Vətən müharibəsinin qızlarıyıq ikimiz də. Vətən müharibəsi veteranının qızlarıyıq. Xalqımız 4 il əvvəlki kimi bir yumruq tək birləşib Azərbaycan xalqının birliyini, gücünü dünyaya nümayiş etdirir. Bu zəfər təkcə torpaqlarımızın azadlığı deyil, həm də bizə güc verən xalqımızın birliyidir.